Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin sədirliyi ilə 2023-cü ilin 6 ilinin sosial-iqtisadi yekunlarına həsr olunan müşavirə keçirilib. İlin ilk yarısında görülən işlərə toxunan dövlət başçısı əmin olduğunu bildirib ki, ilin sonuna qədər ölkəmizin uğurlu inkişafı təmin ediləcək. Bu ilin 6 ayında əsas istiqamətlərimiz ölkəmizin dayanıqlı inkişafının təmin edilməsi, qeyri-neft sektorunun inkişafı, Qarabağın və Şərqi Zəngəzurun bərpası, iqtisadi və sosial sahələrdə islahatların davam etdirilməsi idi. 2023-cü ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr olunan müşavirədə Prezident İlham Əliyev belə deyib, dövlət başçısı bildirib ki, bütövlükdə 6 ay ərzində iqtisadiyyatımız inkişaf edib. Qeyri-neft sektorumuz və qeyri-neft sektorunun sənaye sahəsi kifayət qədər artıbdır. 6,5% qeyri-neft sənayemiz artıbdır və 3%-dən çox qeyri-neft sektoru ümumiyyətcə artıbdır. Bununla bərabər bizim maliyyə vəziyyətimiz yaxşılaşıb böyük dərəcədə. Bunun bir çox səbəbləri var. İlk növbədə maliyyə sektorundakı nizam, intizamın möhkəmləndirilməsi, vergi və gömrük orqanlarında islahatların davam etdirilməsi, şəffaflığın təmin edilməsi, bütün bu amillər imkan verdi ki, ilin ortasında biz büdcəyə yenidən baxaq və dürüstləşmə aparaq. Bu çox sevindirici haldır, çünki proqnozlardan xeyli böyük dərəcədə vəsait toplanmışdır. Onsuz da bizim bu ilki dövlət büdcəmiz rekord həddə çatmışdır. 33 milyard manatdan çox səviyyə qalxmışdır. Ancaq ilin birinci yarısında əlavə gəlirlərin əldə edilməsi imkan verdi ki, biz təcili həllini gözləyən məsələləri daha tez zamanda həll etmək üçün büdcəyə əlavələr edək və bunu etdik və bugün bizim büdcəmiz 36 milyard manatdan çoxdur. Qarşıya hədəf qoymuşduq ki, xarici dövlət borcumuz ümumi daxili məhsulumuzun 10%-nin altında olsun deyən dövlət başçısı qeyd edib ki, biz artıq bu hədəfə də çatdıq. Xarici dövlət borcumuz cəmi 6,7 milyard dollardır və bu da ümumi daxili məhsulumuzun təxminən 10%-ni təşkil edir. Makroiqtisadi sabitlik uzun illər ərzində təmin edilir. Manatın məzənnəsi 6 ildir ki, sabitdir və bu da dünya praktikasında xüsusilə indiki şəraitdə nadir hadisələrdən biridir. Bu, düşünülməmiş siyasətin təzahürüdür və bu siyasətin mərkəzində Azərbaycan vətəndaşı dayanır deyə dövlət başçısı vurğulayıb. Makroiqtisadi sabitlik təbii ki, ölkə iqtisadiyyatına təsir edir, amma ilk növbədə insanların yaşayış səviyyəsinə, bunun ən ciddi təsiri insanların yaşayış səviyyəsinədir. Bizdə isə həm minimum əmək haqları, həm minimum pensiyalar müntəzəm olaraq artırılır. Bununla paralel olaraq manat sabitdir. Əlbəttə ki, inflyasiyanın iki rəqəmli olması bizi düşündürməlidir. Və ümid edirəm ki, ilin sonuna qədər inflyasiya bir rəqəmli səviyyə düşə bilər. Burada təbii səbəblərlə yanaşı subyektiv səbəblər də vardır. Onlar daha ciddi araşdırılmalıdır və ilin sonuna qədər atılacaq addımlarla bağlı təkliflər verilməlidir. Çünki Azərbaycanın bütövlükdə iqtisadi potensialı və iqtisadi sahədə əldə edilmiş nəticələr fonunda inflyasiyanın 12% səviyyəsində olması əlbəttə ki, arzu olunan deyil. Dövlət başçısı həmçinin bildirib ki, büdcə dürüstləşməsindən sonra iki əsas istiqamət, Qarabağın Şərqi Zəngəzurun bərpası və hərbi qüdrətimizin artırılması idi. Hər şey nəzərdə tutulandan daha sürətlə icra edilir. Qayıdış proqramı ardıcıllıqla aparılır və beləliklə, ilin sonuna qədər bizim artıq 5 yaşayış məntəqəmizdə, 1 şəhər və 4 kəndimizdə
vətəndaşlar öz dədə-baba torpaqlarında tam məskunlaşacaqlar. Dünyanın müxtəlif yerlərində beynəlxalq hüquq işləmir deyən dövlət başçısı vurğulayıb ki, beynəlxalq hüquqa, beynəlxalq təşkilatların qərarlarına, qətnamələrinə bel bağlamaq olmaz. İlk növbədə özümüzü, öz müstəqilliyimizi, seçimimizi, həyat tərzimiz, ərazi bütövlüyümüzü qorumaq üçün daha güclü olmalıyıq. Bundan sonraki illərdə silahlı qüvvələrimizin modernləşdirilməsi, bu sahədə islahatların dərinləşdirilməsi, yeni silahlı birləşmələrin yaradılması və təkmilləşdirilməsi istiqamətində, o cümlədən ən müasir silahların, texnikaların alınması istiqamətində işlər plan üzrə gedir. Azərbaycan xalqı əmin ola bilər ki, bizim təhlükəsizliyimiz etibarlı əllərdədir. Azərbaycan xalqı bundan sonra da rahat yaşaya bilər və yaşamalıdır. Dövlət başçısı Ermənistanla sülh danışıqlarına da toxunub. Bizim sülh danışıqları ilə bağlı mövqeyimiz aydındır. Məntiqlidir, beynəlxalq hüquqa əsaslanır və hesab edirəm ki, bu prinsiplər beynəlxalq hüquq norma və prinsipləri əsasında sülh müqaviləsi imzalana bilər. Hər halda mən hesab edirəm ki, belə imkanlar var və son danışıqlar raundları və bir neçə gündən sonra nəzərdə tutulan yüksək səviyyəli təmaslar bir məqsədi güdür ki, sülh anlaşmasına biz daha da yaxınlaşaq. Biz bunu arzuluyuruq, bunu təşəbbüskar kimi irəli sürmüşük. Ancaq yenə də deyirəm, hər şey bizdən asılı deyil. Qarşı tərəf də buna hazır olmalıdır və sözdə deməli, ifadə etdiyi prinsipləri də kağız üzərinə keçirməlidir. Son müsbət məqamlardan biri odur ki, Ermənistan tərəfinin mövqeyində müsbətə doğru hərəkət var. Əgər keçən ilin oktyabrında Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini və sərhədlərini qəbul etmişdirsə, bu ilin may ayında daha İrəli gedərək artıq Azərbaycan ərazisinin parametrlərini də o cümlədən Qarabağ və Anklav kəndlərimiz daxil olmaq şərti ilə rəsmən tanıyıb bu müsbət hal kimi qiymətləndirilməlidir. İndi sıra gəlib çatıb ki, eyni sözlər kağız üzərində də öz təsdiqini tapsın, imzalar atılsın və münasibətlər yaradılsın. Hər halda biz bu istiqamətdə öz səylərimizi davam etdirəcəyik. Qədəbəy rayonunda baş vermiş hadisəyə də toxunan dövlət başçısı bunun tamamilə qəbul edilməz olduğunu bildirib. Mən hesab edirəm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ən azı səhlənkarlığa yol verib, nəzarətsizlik nümayiş etdirib. Pasiv müşahidəçi kimi çıxış edib və bunun nəticəsində xarici investor bizim təbiətimizi zəhərləyib. İnsanlar haqlı olaraq öz etiraz səsini ucaldıblar. Amma onların səsinə baxan olub? Yox. Bir gün, iki gün, üç gün, beş gün. Və hara baxırdı Ekologiya və Təbii Sərvətlər Nazirliyi? Bilmirdi mi ki, belə problem var? Ya bilirdi, gözünü yumurdu, ya da bilmirdi. Hər ikisi qəbul edilən deyil. Düzdür, vətəndaşların bir hissəsi təhribatçıların fitnəsinə uyaraq ədəbsiz hərəkətlər ediblər, qanunsuz hərəkətlər ediblər və bu da dözülməzdi. Qəbul edilməzdi. O təhribatçıların bəziləri Azərbaycanda, bəziləri xaricdə gizlənir. Azərbaycandakılar artıq müəyyən edildi və bir neçəsi məsuliyyətə cəlb edilmişdir. Xaricdəkiləri də biz məsuliyyətə cəlb edəcəyik, heç kim necə deyərlər, fikirləşməsin ki, biz bunu unutmuşuq. Yəni, Azərbaycanda xaos, özbaşınalıq, təhribat xarakterli addımlar 1993-cü ildə başa çatıb. Əgər kimsə unudubsa,
biz hatırlada bilərik. Ona görə vətəndaşlar da həm mədəniyyət göstərməlidirlər, necə deyəlim, mərifət göstərməlidirlər, qanuna tabi olmalıdırlar, polisə daş atmamalıdırlar. Polisə daş atmaq heç kimə şərəf gətirən hərəkət deyil, bu bir. İkincisi, bu cinayətdir. Əgər Azərbaycan polisi dözümlülük göstərirsə, o demək deyil ki, kim istəyir polisə daş ata bilir. Qətiyyən bu mümkün deyil. Və mən hər kəsə deyirəm, burada kiminsə nazı ilə biz oynayası deyilik. Necə lazımdır, əgər lazım bilsək, kimi lazımdır elə cəzalandırarıq ki, peşman olar. Ancaq eyni zamanda bu hadisənin təbii səbəbi var idi. O da ondan ibarətdir ki, xarici şirkət bura gəlib pul qazanmağa, biz etiraz eləmirik. İnvestisiya qoyubdur, iş yerləri yaradıbdır. Əlbəttə onlar gəlib burada heyriyyəçiliyi ilə məşğul olmurlar ki. Pul qazanmağa gəlib, amma o demək deyil ki, bizim təbiətimiz məhv olsun. O demək deyil ki, insanların örüş, otlaq sahələri zəbt edilsin. O demək deyil ki, heç kimdən icazə almadan ikinci tullantı gölü qursun. Kim onlara icazə verib? Görünür, ya sövdələşiblər, Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə, ya da ki, onu öz başına eləyiblər. Ona görə ciddi araşdırılmalıdır, bütün göstərişlər verilmişdir, prokurorluğa verilmişdir, digər adiyyəti qurumlara verilmişdir. Mən xəbər tutandan sonra zəng elədim baş nazirə, dedim ki, mütləq komissiya yarat və göndər yerinə geçsinlər. Yaxşı, bunu mən deməliydim. Ekologiya naziri özü bilmirdi ki, ora getməlidir. İndi mən demişəm ki, getkinən, orada cəmatla danışın, o torpağın, havanın nümunələrini götürün, beynəlxalq ekspertləri cəlb eləyin. Dedim, çünki indi ola bilər ki, nazirlik bir halda ki, bu hadisənin səbəbkarı olub. Ola bilər ki, malalasın işi. Dedim ki, beynəlxalq ekspertləri cəlb eləyin, onlar rəy versinlər. Bu yataqların istismarı nə dərəcədə insanların sağlamlığına, təbiətə zərərlidir, ya zərərlidir? Bugünə qədər cavab yoxdur. Orada təbiətə, insanların sağlamlığına zərrə qədər təhlükə varsa, o fəaliyyət dayandırılmalıdır deyən dövlət başçısı bir mənalı olaraq bildirib ki, burada işləyən xarici şirkətlər və yerli şirkətlər Azərbaycan qanunlarına hörmət etməlidir. Hörmət etməyəcəklərsə, onların fəaliyyəti burada mümkünsüz olacaq. Abşeron qaz kondensat yatağından çıxarılan ilkin qazın əhəmiyyətinə də toxunan dövlət başçısı bildirib ki, bu, bizim həm enerji təhlükəsizliyimizi daha yüksək səviyyədə təmin edəcək, həm də ixraca gedən qazın həcmi ildən ilə artacaq.